Abşeron yarımadasının mərkəzi nöqtələrindən biri. 99 hektar ərazini əhatə edən Bülbülə gölü. Yuxarıdan çəkilən görüntülər nə qədər estetik görünsə də, bu mənzərənin altında 10 illiklərin ekoloji yükü gizlənir. 10 illiklərdir bura sadəcə bir su hövzəsi deyil, Əmircan və Bülbülə sakinləri üçün Şor qırağı adlanan itirilmiş bir tarixin, çirkləndirilmiş yaddaşın simvoludur. Burada quyular olub, quyular daşıb göl əmələ gəlib. Hətta burada duz çıxıb, mən buranın tarixini sizə deyə bilərəm. Burada duz çıxıb, cəmaət buradan duz daşıyıb, hətta buradan duz satıblar da, yığılıb, buradan duz satılıb. Sonra kəndlər böyüyüb, bura çirkab sular axılıb, o duz yoxa çıxıb. Əmircan sakininin qeyd etdiyi həmin böyümə bu gün də göl üçün ciddi fəsadlar törətməkdədir. Əmircan, Bülbülə, Bakıxanov və Qaraçuxur qəsəbələrindən hər gün 25 min kub metr çirkab suyunun buraxılması ərazidə vəziyyəti daha da pisləşdirir. Suraxanı rayon Əmircan qəsəbəsi Bülbülə gölü. Biz bu ərazidə ilk dəfə deyilik. Ümumiyyətlə, media nümayəndələri olaraq dəfələrlə bu ərazilərdə olmuşuq. Burada çəkilişlər aparmışıq. Hər dəfə də eyni mövzu üçün, eyni məsələ üçün gəlmişik ki, çirkab suları, kəskin qoxu və gölün ətrafının baxımsızlığı. Amma indi ərazidə göründüyü kimi müəyyən baxımdan dəyişiklik var. Yəni, qismən dəyişiklik aparılıb. Yəni, ərazidə təmizlik işləri aparılır və müəyyən abadlıq işləri də bu çərçivədə görülür. Mövcud vəziyyət necədir? Hansı işlər görülür, öyrənək. Bütün bu ərazini biz təmizləmişik, təmizlənib, hazır vəziyyətə gətirilib. Növbəti layihələrə zəmin yaradır ki, biz bunu, bu gördüyümüz bu qayalıq şəklində bunu hər Bülbülə gölünün bütün dörd bir yanını bu cür qayalıqla əhatə eləyək və növbəti layihələrlə işləyək, davam edək. Ümumiyyətlə, burada parkın salınması istiqamətində işlər hansı mərhələdədir? Bəli, o da demək olar start verilib o işlərə də. Yəni, bir neçə müddət, bir neçə ay ərzində də o işlərin yekunlaşması nəzərdə tutulur. Görülən işlərin nəticəsini sadəcə vizual olaraq deyil, təbiətin reaksiyasında da görmək mümkündür. Ötən çəkilişlərdən fərqli olaraq artıq gölün üzərində köçəri quşlar görünməyə başlayır. Lakin əsas hədəf gölün dibindədir. İllərin çirki ilə mübarizə üçün əraziyə Avropa mühəndisliyi gətirilib. Bülbülə gölünə axıdılan çirkab sularının qarşısını almaq məqsədi ilə məhz bu ərazidə su təmizləyici qurğuların inşası həyata keçirilir. Alman şirkətləri ilə qarşılıqlı əməkdaşlıq çərçivəsində təmin edilən bu qurğular məhz bu çirkab sularını hansı formada təmizləyəcək, öyrənək. Qurğunun tutma həcmi 5000 kub metrdir, gündəlik isə 2000 kub metr çirkab su təmizlənəcək. Əmircan qəsəbəsindən Bülbülə gölünə axıdılan kanalizasiya xəttləri qarşısı alınacaq, magistral xəttlə su təmizləyici qurğusuna, gördüyünüz su təmizləyici qurğusuna yönləndiriləcək. Orada gündəlik təmizlənərək təmiz su Bülbülə gölünə axıdılacaq. Qurğunun yay aylarında istismara verilməsi planlaşdırılır. Göl ətrafında salınacaq bulvarda isə restoranlar, kafelər, dairəvi velosiped yolları, hətta vaxtı ilə mövcud olan, lakin sonradan yoxa çıxan Bülbülə körpüsünün bərpası da nəzərdə tutulur. Toğrul Quluzadə, Bədəl Bədəlov, İTV Xəbər.